Qarabağda Azərbaycanın qələbəsi həm də Ermənistanla sərhədlərin yenidən müəyyənləşdirilməsi zərurətini ortaya çıxartdı. Bir çox yaşayış məntəqələri yavaş-yavaş tarixi vətəninə qaytarılır. Azərbaycan addım-addım ərazi bütövlüyünü bərpa etməyə çalışır. Əsasən Zəngəzur bölgəsində bir sıra yaşayış məntəqələri bizim ölkəyə təhvil verilib. Ermənistanda bununla bağlı həyəcan təbiri çalınır. Müxaliflər hökuməti Zəngəzurun itirilməsi gerçəyi ilə üz-üzə qoyan razılaşmanı imzaladığına görə sərt tənqid edir. Yerli mediada bu axından geri qalmır. Ermənistanın Jovovod qəzeti Zəngəzurla bağlı yazı hazırlayıb. Məqalə əsasən zəbt edilən Azərbaycan mahalının əldən getməsinə həsr olunub. Azərbaycan, Avropa İnsan Haqları Məhkəməsinə zərəri görmüş vətəndaşların hüquq və azadlıqlarının pozulması ilə bağlı Ermənistana qarşı şikayət göndərib. Tanınmış mütəxəssislərin və azərbaycanlı vəkillərin hazırladığı şikayət yanvarın 15-də təqdim olunub. Ərizədə Azərbaycan vətəndaşlarının hüquqlarının pozulması faktları qeyd olunub. Azərbaycan Prezidenti İlham Əliyevin adından təqdim olunan sənəddə Ermənistanın əvvəllər işğal etdiyi ərazilərdə çoxlu minalar basdırıldığı, Azərbaycanın kənd və şəhərlərinin yer üzündən silindiyi, Azərbaycan vətəndaşlarının öz evinə qayıtmaq imkanlarından məhrum olduğu yazılıb. Jovovod hələ 2020-ci il noyabrın 21-də yazırdı ki, Azərbaycana dəyən zərərə görə Ermənistandan 50 milyard dollar kompensasiya tələb ediləcək. Bu isə yoxsul ölkə üçün astronomik rəqəmdir. Qəzet iddia edir ki, Azərbaycanın İnsan Haqları Komitəsindəki nümayəndəsi kompensasiya məbləğinin əvəzində Zəngəzurun verilməsi variantından danışıb. Ermənistanın keçmiş baş prokuroru Givar Konstanyan da 2 il əvvəl bu məsələdən söz açmaqla uzaqgörənlik nümayiş etdirmişdi. O, hakimiyyəti ayıq olmağa çağırmışdı. Konstanyan deyirdi ki, Azərbaycan Ermənistanın vurduğu zərərlə bağlı Avropa hüquq müdafiəçiləri ilə danışıqlar aparır. Onda Nikol Paşinyan hökuməti məsələyə ciddi yanaşmamışdı. Jovovod yazır ki, 9 noyabr razılaşması Azərbaycana maddi təzminat tələbi ilə Ermənistana qarşı iddia qaldırmağa əsas verib. Ermənistan öz növbəsində yanvarın 16-sında əks hücum üçün sənədlər toplamağa başlayıb. Qəzet istənilən halda Azərbaycanın bir addım öndə olduğunu deyir. Qəzetin proqnozuna görə Azərbaycan təzminat tələbini qanunlaşdıracaq və Ermənistan məbləği ödəyə bilməz hüquq çərçivəsində Zəngəzuru tələb etmək imkanı qazanacaq. Hazırda Ermənistanın ziyalı dairələrində bu məsələ ciddi müzakirə olunur. Hətta belə təkliflər var ki, Azərbaycanla ərazi mübadiləsinə razılaşılsın.